Caixa! Caixa! Geç üstüne vur vur aşağıda! Aşağıda vur! Hoppa Caixa! Dur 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 da! Dur da! Ali! Ali kalk ayağını kaldır dur! Biraz kalk Ali! Yanına keç yanına yox Caixa. Keçən axı çıx üstə. Çıx üstə. Çıx üstə üstə çıx üstə. Üstə çıx. Üstə çıx Ali. Ay sor. Çıx çıx. 4. 4 4 4 4.